Tarif Şurasının 31 yanvar 2021-ci ildə içməli su və tullantı su xidmətlərindən bağlı tariflərini 2 dəfə artırması bu quruma yenidən cəmiyyətin diqqətini çəkdi və daha çox bir hüquqi mübahisələr başladı ki, daha doğrusu fikirlər səslənməyə başladı ki, nə dərəcədə ümumiyyətlə Tarif Şurasının özünün hüquqi statusu qanunvericilikdə öz əksini belə də yetərli səviyyədə tapıb. Ümumiyyətlə onun qəbul etdiyi qərarlar nə dərəcədə iqtisadi baxımdan adekvatdır, iqtisadi situasiyanın tələblərinə cavab verir. Bu istiqamətdə biz sosial şəbəkələrdə daha çox belə deyək müxtəlif sahələrin mütəxəssislərinin, iqtisadçıların, hüquqşünasların mövqeyini müzakirəyə açdığını görürük. Gerçəkdən də yəni müxtəlif ölkələrin biz deməli təcrübələrinə baxdıqda və Azərbaycanda analoji qurumun, Tarif Şurasının deməli statusunu araşdırdıqda bu müzakirələrin haqsız olmadığını görürük. Çünki tənzimlənən qiymətlər məsələsi çox mürəkkəb məsələdir. Düzdür, tənzimlənən qiymətlər hətta bazar iqtisadiyyatının ən yüksək inkişaf etdiyi ölkələrdə belə, Amerika Birləşmiş Ştatlarından tutmuş ta Şərqi Avropanın belə deyək son 30 ildə bazar iqtisadiyyatına keçid deməli yönündə addımlar atmağa başlamış ölkələrinə qədər hamısına tənzimlənən qiymətlər var və analoji strukturlar da var. Amma məsələ yenə deyirəm, burada vacib olan məsələ bu strukturun hüquqi baxımdan statusu məsələsidir. Çünki bunun deməli legitimliyi, bunun qəbul etdiyi qərarların legitimliyi hüquqi baxımdan iqtisadi subyektlər tərəfindən çox önəmlidir. Və biz çox, misal üçün mən çox yüksək inkişaf eləmiş ölkələrin təcrübəsini istəməzdim. Sadəcə mən 2 örnək verim. Bizə yaxın olan, yəni post-SSR Sovet məkanından çıxmış 2 ölkə, Latviya və Gürcüstanın təcrübəsinə biz baxdıqda, gerçəkdən bizim deməli Tarif Şurasının statusunda hüquqi baxımdan ciddi şəkildə islahatlara ehtiyac olduğu aydın görünür. Misal üçün Gürcüstanda deməli su və enerji məsələləri üzrə milli komissiya var. Bu milli komissiya nəinki tariflərin, deməli, kommunal sektorda olan tariflərin tənzimlənməsi ilə məşğul olur. Bütövlükdə ümumiyyətlə kommunal sektorda münasibətlərin, iqtisadi münasibətlərin tənzimlənməsi, istehlakçılarla, deməli, operatorlar arasında münasibətlərin, müqavilə münasibətlərinin tənzimlənməsi məsələlərinə qədər bütün məsələləri öz səlahiyyəti dairəsinə daxil edir. Və ən vacib olan məsələ bundan ibarətdir ki, bu qurum demək olar ki, heç bir icra strukturuna tabe deyil. Tam müstəqil bir qurum kimi fəaliyyət göstərir. Və Gürcüstan təcrübəsinin bir maraqlı detalını da sizə deyim ki, yəni bu qurumun özünün missiyasında göstərir ki, onun əsas missiyası, məqsədləri istehlakçılarla operatorların, yəni bazarın əsas aktyorlarının, xidmətləri təqdim edən əsas aktyorların deməli maraqları arasında balansı yaratmaq, tarazlığı təmin etməkdir. Amma misal üçün siz bizim Tarif Şurasının əsasnaməyə uyğun fəaliyyət göstərir. Yəni belə deyək, onun qanunla yox, yalnız prezidentin fərmanı ilə təsdiq olunan əsasnamə ilə fəaliyyət göstərir. Məsələn, siz bizim qurumun əsasnaməsində bu şəkildə istehlakçının nöqteyi nəzərindən və operatorların ümumiyyətlə maraqlarının balanslaşdırılması nöqteyi nəzərindən fəaliyyət göstərilinə bağlı bir hüquqi müddəa görə bilməzsiniz. Və oxşar analoji qurum yenə də təxmini oxşar adla, yəni kommunal xidmətlər üzrə milli komissiya Latviyada fəaliyyət göstərir. Latviyada bu qurum təxminən bizdəkinə oxşar bir statusa malik olub, daha doğrusu patronajlıq baxımından, çətir altında olmaq baxımından 2011-ci ildə Qəddər İqtisadiyyat Nazirliyinin tərkibində olub. Amma sonradan analizlər də göstərib ki, situasiya da göstərib ki, bu qurumun ali icra qurumlarının təsiri altında olması hüquqi baxımdan, iqtisadi subyektlər baxımından onun qərarlarının legitimliyini şübhə altına alır və tartışılmaya açır, mübahisəyə açır. O baxımdan 2011-ci ildə hökumətin deməli apardığı islahatlar nəticəsində, qanunverici orqanın apardığı islahatlar nəticəsində bu qurum tamamilə avtonom, yəni muxtar bir quruma çevrildi, müstəqil bir quruma çevrildi və ən maraqlı detal odur ki, burada bu qurumun tam asılı olmaması üçün iki yanaşma ortaya qoyuldu. Birincisi, bu qurum dövlət büdcəsindən pul almayacaq. Bu qurum deməli vəsaitini maliyyələşmək üçün bazarda olan operatorlardan alacaq. Amma arqument ola bilər ki, operatorlardan olanda onlardan asıllıq olur. O asıllığı da aradan qaldırmaq üçün hansı mexanizm yaradıldı? Operatorlar pulu birbaşa agentliyə, komissiyaya ödəmir, dövlət xəzinədarlığa köçürür. Yəni vəsaiti alan xəzinədarlıqdır, amma xəzinədarlıq öz vəsaitini vermir. Yəni faktiki olaraq burada iki tərəfdən də asıllıq aradan qalxdığı üçün bu qurum tam müstəqil fəaliyyət göstərə bilir. Bax belə bir, yəni biz o müstəqillik baxımından iki ölkənin timsalına baxanda görürük ki, heç bir ali icra hakimiyyəti orqanının deməli təsir altında olmadan qərarlar qəbul edən
qurumun istənilən situasiyada iqtisadi subyektlər tərəfindən aldığı qərarların legitimliyi şübhə doğurmayacaqdır. Və bu iki təcrübədən çıxış eləyib və biz ölkəmizə gəlirik. Bizim Azərbaycan təcrübəsində Tarif Şurası deməli 2003-cü ildə qəbul olunmuş tənzimlənən qiymətlər haqqında qanunun 4-2-ci maddəsinin tələbinə əsasən yaradılıbdır. Yəni orada həmin qanun ümumiyyətlə tənzimlənən qiymətlərin çərçivəsini müəyyənləşdirir və belə bir tənzimlənən qiymətlərin icra bir orqanı tərəfindən yerinə yetirilməsinin vacibliyini vurğulayır. Və sonradan 2005-ci ildə prezidentin deməli fərmanı ilə Tarif Şurası haqqında əsasnamə deməli təsdiq edildi və faktiki olaraq bu qurum prezidentin fərmanı ilə fəaliyyət göstərir. Və qurumun sədri ölkənin iqtisadiyyat naziri çıxış eləyir. Qurumun üzvləri, səhv eləmirəmsə 11, deməli sədrlə bir yerdə 11 üzv var. Sədr və 10 üzv isə digər qurumların, aparıcı nazirliklərin, naziri və komitələrin müavinləri səviyyəsində təmsil olunur. Reallıq nədən ibarətdir? Bizdə elə bir hüquqi nonsens yaranıb ki, faktiki olaraq bu günlərin Tarif Şurasının sədri həm də qiymətləri tənzimlənən xidmətlər üzrə operatorların hansısa birində ya müşahidə şurasının sədridir, ya bütövlükdə o qiymətləri tənzimlənən xidmətləri göstərən şirkətlərin hamısı bilirsiniz ki, son vaxtlar bir investisiya holdinqi yaradıldı. O investisiya holdinqi tabeliyinə keçdi və faktiki olaraq yaxud da ki, müşahidə şurası birində deməli sədri, birində müşahidə şurası olduğu halda bir halda tutaq ki, misal üçün SOCAR-ın, yəni Dövlət Neft Şirkətinin müşahidə şurasının sədri İqtisadiyyat naziridir. Amma bilirsiniz ki, SOCAR-ın məhsullarının qiyməti də tənzimlənən qiymətlərdir. Üstə gələk investisiya holdinqi yaradıldı. O investisiya holdinqidə isə Tarif Şurasının sədri müşahidə şurasının üzvüdür. Bax buna maraqlar konflikti deyilir. Bir tərəfdən siz müşahidə şurasının hansısa şirkətin sədri, şirkətdə müşahidə şurasının sədri olursunuz. O bir halda siz onun qiymətinin tariflərinin tənzimlənməsi haqqında qərarlar verirsiniz. Belə bir hüquqi uyğunsuzluq yaranıb və bu onun bayaq da ifadə elədiyim kimi bu qurumun qərarlarının legitimliyi ilə bağlı, hüquqi legitimliyi ilə bağlı ciddi problemlər yaradır. Mən düşünürəm ki, Tarif Şurası üçün, yəni tənzimlənən qiymətlər yenə deyirəm, istənilən ölkədə mümkündür və olacaqdır da. Və bizdə yeri gəlmişkən deyim ki, təxminən 50-yə yaxın istiqamət üzrə tənzimlənən qiymətlər var. Ən maraqlı detal nədən ibarətdir? Ən maraqlı detal odur ki, məsələn bizdə tənzimlənən qiymətlərin siyahısı, xidmətlərin və məhsulların siyahısı Nazirlər Kabinetinin qərarı ilə müəyyənləşir. Çox maraqlıdır ki, misal üçün elə Tarif Şurası elə xidmətlər var ki, onun adı tənzimlənən qiymətlərin siyahısında olmasına baxmayaraq amma onu tənzimləmir. Yəni bu qurumun artıq fəaliyyətində həm də problemlərin olduğunu göstərir. Konkret nümunə deyim, dövlət təhsil xidmətləri, yəni dövlətin göstərdiyi təhsil xidmətlərinin hansı ki bilirsiniz ki, ödənişli təhsilə görə xidmətlər var, onun tariflərini, qiymətlərini Tarif Şurası müəyyənləşdirməlidir. Son 15-16 ildə bu Tarif Şurası fəaliyyət göstərdiyi dövrdə bütün hallarda universitetlərdə ödənişli təhsilin qiymətini universitetlər müəyyənləşdiribdir. Yəni burada demək istədiyim əsas vurğu odur ki, bu qurum həm də öz fəaliyyətində bir tərəfdən hüquqi statusu ilə bağlı cəmiyyətdə belə deyək də yetkin olmayan fikirlər var, bir mübahisə doğuran fikirlər var. O tərəfdən isə hətta buna verilmiş mandat çərçivəsində bir çox hallarda öz funksiyalarını yerinə yetirə bilmir və bunun da səbəbi odur ki, bu müstəqil qurum deyil. Bu tamamilə icra hakimiyyətindən asılı qurumdur və bu baxımdan mən düşünürəm ki, Azərbaycanda bu qurumun müstəqilliyin təmin olunması üçün əlbəttə başqa ölkələrə baxanda alternativ yol bunun parlament qarşısında hesabatda ola bilərdi. Amma o tərəfdən də fikirləşirsiniz ki, onsuz da Azərbaycanda parlament özü də yetərincə müstəqil deyil və parlamentin müstəqilliyi də icra hakimiyyətindən asılıdır. Ona görə də belə bir hüquqi, belə deyək, uyğunsuzluq və qərarların legitimliyinin mübahisə doğurduğu bir situasiya ilə üz-üzəyik. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.